Hər vaxtınız xeyirli olsun, hörmətli və əziz izləyicilər. Nəhayət ki, mən öz maksimalistliyimin üstünə gedərək videonu çəkməyə başladım. Niyə məhz maksimalistliklə başladım cümləmi? Çünki məni çoxdan izləyən izləyicilər yəqin ki, bəlkə də yadlarındadır. Bax, elə indi danışdığım bu mikrofonu hardasa 2 həftə bundan əvvəl almışdım və orada belə bir fikir də yaymışdım, daha doğrusu paylaşmışdım ki, gözləyin, burulğan olacaq, çıxışlar olacaq və s. və ilaxır. Daha sonra mənim iştahım daha da artdı və mikrofon mənim əlimdə olandan sonra bundan faydalanmadan mən dedim ki, yox, mənim kodeks, yoxsa kodeks səhv etmirəmsə belə bir işıq növü var, professional. Məndə ondan olmalıdır, softboxla birlikdə. Ondan sonra baxın görün mən nələr eləyəcəm. Və belə gördüm ki, mənim hər dəfə beynim mənə müxtəlif ideyalar atır, amma beynimdə aylarla, illərlə bu yaşıma qədər olan ideyalarımın demək olar ki, heç birini səsləndirməmişəm. İstər mikrofonla, istər mikrofonsuz. Ona görə də mən qərarı aldım ki, nəhayət ki, mən bu vlogumu başlayım. Yenə deyirəm, bir neçə müddətdir deyək ki, məni izləyən izləyicilər də yəqin ki, xatırlayır ki, mən eyni zamanda bəzən müəyyən filmlərdə şərh eləyirəm. Deməzdim ki, film zövqüm çox belə, yəni dahiyanədir, amma mən dahiyanə fikirləri, maraqlı həyat tərzi, fəlsəfi düşüncələri olan insanların da zövqünü oğurlamaq deməyək də araşdırmaq, biraz da özümküləşdirmək, yaşındayammı deyim, başındayammı deyim, bilmirəm. Amma çalışıram ki, doğrudan da elə filmlərə üst tutum ki, həm həyatımda tətbiq eləyə bilim, həm də özümlə ortaq nələrsə tapım. Çünki düşünürəm ki, o zaman insan daha yaxşı adaptasiya olur izlədiyi filmə. Bəli, həmin o filmlər məndə hekayələrdə bitirdi. Ona görə də qərar aldım ki, YouTube səhifəsi açım. Hansı content tam olaraq olacaq bilmirəm. Etiraf edirəm ki, video editləməyi bacarmıram. Hal-hazırda ola bilsin ki, fonda və yaxud mikrofonla təmasda belə müəyyən yanlışlar ola bilər. Bilirsiniz, mən özümə söz vermişəm ki, artıq debüt sözünü istifadə eləməyəcəm. Məsələn, bu mənim ilk çıxışımdır, bu mənim ilk Reels videomdur, bu mənim ilk video poeziyamdır və s. və ilaxır. Amma elə anlar var ki, orada gələk ki, o sözü istifadə eləyəsəm, məncə bugün o gündür. Və bəli, bu mənim məhz ilk vlog, bilmirəm, bunu necə adlandırmaq olar, videom olduğu üçün hardasa məndə həyəcan da hiss oluna bilər. Çox oturdum, çox düşündüm ki, nə mövzu seçim ki, İnsanlara sanki bir ağıl verirmiş kimi yox. Çünki idarə olunmağı sevməyən biri olaraq sonu dur ilə bitən, bunu eləməlisən, olunmalıdır kimi ifadələr mənə can sıxıcı gəlir və qulağımı qanadıb. Ona görə də eyni empatiyanı çalışdım ki, izləyicilərə də çatdırım və ötürüm. Və çox oturdum, düşündüm ki, ilk mövzu nə ola bilər? Bilirsiniz, şablon hamıya salam, mənim adım budur, falan kəsdir. Bu şeylərdən qaçınıram, çünki mənə elə gəlir ki, artıq biz bu devri çoxdan aşmışıq. Zamanla insan əgər bir insanı tanımaq istəyirsə, düşünürəm ki, onu tanıyacaq. Yəni, burada artıq özün haqqında fikir söyləmək mənasızdır. Belə düşündüm və qərara gəldim ki, bəlkə elə öz sahəmə uyğun mövzunu seçim. Amma gəlin sizə belə bir şey dediyim ki, əziz və yenə deyirəm, hörmətli izləyicilər, əsla və əsla aparıcılığa gəldiyim üçün mən sırf danışığın üstündə işləməmişəm. Mənim bundan öncə çalışdığım, yəni turizm şirkətində daha doğrusu aparıcı menecer olduğum dövrdə belə işim insanlarla kommunikasiya idi. Yəni burada istər üst təbəqə, istər orta təbəqə, istər yaş həddi baxımından, yəni elə bir sahədə idim ki, böyüklə böyük, kiçiklə kiçik, uşaqla uşaq olmalı idim və heç vaxt insanları siniflərə bölməyi sevməmişəm, əsla və hər kəslə özümlə necə rəftar olunmağını istəyərəmsə, o cür də rəftar eləmişəm, maksimum dərəcədə. Yanlışlarım ola bilər, təbii ki də kamil deyiləm. Həmin hələ o dövrdə belə mən bilirdim və əmin olurdum ki, günbəgün daha da danışıq, düzgün seçilmiş sözlər
şəxsən mənim həyatımda çox böyük bir rol oynayıb. Yəni bəlkə də ali təhsilim natamam olsa da, tam ali təhsil və daha hətta üst təhsil belə deyək də, çevrəsində olan insanlarla onların dilində danışmağıma kömək eləyəcək şey mənim diksiyam və dediyim kimi sözləri harda, nə vaxt, necə işlətməyim olub. Gözəllik, deyirlər gözəllik nisbi bir anlayışdır, amma mən şəxsən yəni gözəl görünməyi bütün məncə normal xanımlar kimi xoşlayıram və mütəmadi olaraq əlbəttə ki onu dəstəkləmək üçün prosedurlar eləyirəm və yaxud müəyyən baxımlar və s. və ilaxır, inyeksiyalar da həmçinin. Amma əmin olun ki, getdiyim yerlərdə, olduğum məkanlarda insanlardan şəxsən məni seçdirən amilin təkcə gözəllik olduğunu mən düşünmürəm. Çünki özümdən daha boylu buxunlu, daha xarizmatik, daha gözəl qadınlar da görmüşəm. Amma çox əfsuslar olsun ki, bəzən bir qadın olaraq da nəyində şahid olmuşam. Çox gözəl belə büst kimi bir qadın içəri girib və mən bir qadınlığımla belə ona baxmışam da. Yəni demişəm ki, məsələn, vay be, o türklərin bir sözü var. Amma o ağzını açıb danışanda bütün onun haqqında olan xəyallarım puç olub. Belə bir sizə də nümunə çəkim. Yeniyetmə dövründə mən yadımdadır ki, müxtəlif deməli telešəbəkələrdə çalışan insanlar, bu o vaxt Azərsel, Baksel fərqi yoxdur. Orada işləyən insanların xanım ya da bəy səsi qəşəng olanda, yəni artıq bizdə bir fikir olurdu da, onların danışığı, onların diksiyası yadımızdadır ki, yəni mən düzü çoxdan da onlara zəng etmirəm, heç bir şikayət eləmirəm, amma əminəm ki, indi də o cür spesifik səs quruluşu olan insanları seçirlər və mən yadımdadır ki, üzr istəyirəm, mən və xanım sinif yoldaşlarım həmin o bəylər haqqında artıq bir fantaziya qururduq və ağlımıza ilk gələn fikir onun maksimum yaraşıqlı olmasıydı. Bəlkə də tamamilə əks bir, yəni göstəriciləri olan bir insan idi. Amma sırf səsi və danışığı bizdə o fikirlər formalaşdırırdı. Sözümü bura gətirmək istəyirəm ki, doğrudan da danışıq, səs tonu, diksiya, danışıq mədəniyyəti, danışıq etikası məncə insan həyatında çox böyük rol oynayır. Fərqi yoxdur, sən hansı sahədə olursansa ol. Yaxşı marketinqçi təkcə manipulativ qayda qanunlardan əlavə mənə elə gəlir ki, öz səsinin, öz sözlərinin də manipulyasiyasından düzgün istifadə etməyi bacaran marketinqçidir. Yenə deyirəm, bu istənilən sahəyə aiddir. Çox əfsuslar olsun ki, bizdə belə bir fikir var ki, mən əgər tribuna qarşısında və ya televiziyada çıxış etmirəmsə, mənim danışığımın yaxşı olub olmamasından kimə nə? Belə bir fikir də var. Amma baxın, mən çox şahidi olmuşam ki, elə insanlar var ki, onlar WhatsApp vasitəsilə belə səs göndərdikdən sonra öz səslərini dinləməkdən çəkinirlər, dinləmirlər. Amma bütün danışıq oratorları dönə-dönə danışığı səhmana salmağın, danışığı qaydaya salmağın ən gözəl praktik qaydalarından biri məhz səsi diktafona yazıb ona qulaq asmaqdır. Çünki belə bir qəribə bir psixoloji bir durum var ki, biz özümüzü kitab oxuyarkən, danışarkən beynimiz eşitdiyi kimi insanlar bizi elə duymur. Sadəcə və bir neçə dəfə test eləyəndən sonra, öz səsini diktafona yazandan sonra sən artıq özünün eşitdiyin kimi o səlis bir vəziyyətə gətirib çıxardırsan. Neysə, yenə deyirəm, qətiyyən amalım, cəmalım, fikrim, ağıl öyrətmək və yaxud da ki, baxın, mən necə gözəl danışıram, siz də mənim kimi danışın demək deyil. Sadəcə olaraq təcrübə bölüşmək və fikirlərimi əsaslandırmaq istəyirəm və bu yaxınlarda oxuyub bitirdiyim 2 danışıq üzrə kitab mənim çox diqqətimi çəkdi. Bir də belə bir şey söyləmək istəyirəm. Əgər sırf danışıq, mənim fikrim, yəni danışıq, nitq, bu sahə üzrə nəyisə səhmana salmaqdırsa, məncə hansısa bədii və yaxud müxtəlif əsərlər oxumaq mənə şəxsən, yəni faydası olmayıb. Mənə sırf bu sahəyə aid olan hansısa kitabı oxumaq, sözün əsl mənasında